Damla Neşriyatı, 3. Sınıf Mentik, Beyin Gimnastikası Kitabı, Sayfa 6, Sual 6. Bu sualımız şifreli əməllər mövzusuna aiddir. Biz görürük ki, bizə çıxma əməli təqdim olunmuşdur. Əvvəlcə çıxma əməlimizi yerinə yetirməliyik. Məhçul şəkildə verilən ədədləri tapmalıyıq. Daha sonra digər əməlimizdə tapdığımız ədədləri şəkillərin yerinə müvafiq olaraq qoyub sualımızı müəyyən etməliyik. Çıxma əməlimizi yerinə yetirməyə başlayaq. Həmişə olduğu kimi təklik mərtəbə vahidlərindən başlamalıyıq. 4-dən neçə çıxsaq 2 alınar. 4 çıx 2 bərabərdir 2. Davam edirik. Hansı ədəddən 6-nı çıxsaq 1 alınar. Yəni bu o deməkdir ki, bizə azalan naməlum verilib, məhçuldur. Çıxılanımız 6-dır, fərqimiz 1-dir. Biz bilirik ki, azalanı çıxmaq üçün çıxılanın üzərinə fərqi gəlməliyik. Yəni, 6-nın üzərinə 1 gəlirik, 7 alınır. 7-ni yazırıq buraya. 7-dən 6 çıxanda 1 əldə edirik. Davam edirik. 9-dan neçə çıxsaq 4 alınır. 9 çıx 5 bərabərdir 4. Bütün ədədlərimizi müəyyən etdik və nəhayət ikinci əməlimizi yerinə yetirməyə başlaya bilərik. Birinci şəklin yerinə 7, ikinci şəklin yerinə 5 və sonuncu şəklin yerinə 2 ədədlərini yazırıq. Əməlimiz mötərizi içərisində 7 üstə gəl 5, mötərizi xaricində böl 2, bərabərdir. 7 üstə gəl 5, 12, 12 böl 2, 6. Sual bərabərdir 6-ya. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.